Qardaş da var, bacı da var, yaxın durmurlar. Mən durmuşam, Allaha xatir durmuşam. Oğlumun adına xatir durmuşam. Başa düşdünüz ayanalar. Oğlunun adını ondan bərabər çəkmə. Bir, ikincisi də ki, gör nə deyirəm, eşitirsən. Qaldı getdi də ki, mən bir ana kimi öz borcuma, öz layığıma eləmişəm bunu. Bir insanın xatirini eləmişəm, Allahın xatirini eləmişəm. Kimliyindən asılı olmayaraq, kimliyindən asılı olmayaraq. Aygünə haqqı yoxdur, kimsə onu ağlayan özü bir də ağlasın. Qulaq as, Aygünün atası da... Gedib o öz başını saxlayacaq, gedib yerdə tutacaq, qalacaq da işləyib başını saxlayacaq. Bəlkə talehi gələcək, Aslandan da başqası yaxşı çıxacaq onun qarşısına. Özü bilə. Amma mən bura qədər köməyimi, dəstəyimi göstərdim. Məndən o pul istəmir. Mənim varım, dövlətim yoxdur ona verəm. Evim yoxdur ona verəm. Sadəcə ana kimi qanadıma çəkdim. Qalmışdı küçədə. Neynəməliydim mən? İşdən çıxartdılar, qaldı düzdə. Evdən atdılar, bayra qaldı düzdə. Ağla düşdü mən. Mən də gətirdim yanıma. Nə olar ki gətirəndə? 350 manata bağ evi tutur. Ceyran Aygündən boşanmalısan, mümkünatı yoxdur. Ayıbdır, ayıbdır. Çox ayıbdır o analara. Gəldik ora, bastınız bizi, döydünüz, ev yəsin, qaldınız üstümüzə. Nə bilim, 50 oqqadan çıxsın. İndi də geçsinlər, özlərinə ağıl qoysunlar. Ceyranın yanında nə işin var? Ceyran, Allah'a qorxun, o Ceyrana neyini ki? Vallahi Allah'a bir izzət inanırsan, baxsanlar haqqı, bir tikə törək yemir o qız. TikTok'u yığışdırsınlar. Bir tikə törək yemir, Allah and olsun. Ama özünə köməkli eləyirlər, eləsinlər, eləməyəndə geçsin otursun elində. Eşitirəm. Lazım deyil heç. Qulaq asıram. Eləməsin elə analar kömək. Özlərinə hesab eləyirlər. Ona buna gəldi. Deyirəm gəlim oturum evimdə, sən bura gələnmərsən o qızla. Geçsinlər öz işləri ilə məşğul olsunlar. İzzət məni çıxart bala. Bu qədər, mənim dediyim bu qədər, məni çıxart. Yaxşı. Çıxart. Danışdıqcan batıracaq o hər şeyi. Xoş gəldin Hasan. Sözüm kəsin. Dedim Ceyran Hanımla, ona görə sakit yanım. Deyir, mən demirəm, hep istəyirib, yaxşılıq eləyə bilər. Amma, yəni, oğul qalıb qaplarda onu bunu küçələmə, bir gün qızdırmadan cəvərliydim küçənin ortasında. İmkan verirsən, mən dəstəyimi yığım gedim. Mən burada qalası deyiləm, axı özün bilirsən. Sənə mən bir söz demirəm, sən özün bilərsən. Deyək, mən də canlaşdım, gördüm atmazlar, deyirlər, Aygünə nə bilim atmışıq, falan şeyləm. Dedim, özün bilərsən. Mən o bildim o adam kimdir, Əsmər. Demişdi, söyüş-söyən, o arvattı da bala. Dedim, özünüz bilərsiniz. Olmuyor burada, İzzət burada olub, nə 50 manat, nə 100 manat, nə 150 manat. Dünən biri də var, 150 manat söz vermişdi, atın, yalandan yazırlar ki, hə. Deyirlər, Aygünü evlatlığa götürmüşük, nə eləmişik. Mənə heç bir aidiyyəti yoxdur, onun. Aslan, bir dənə düş, mən dəstəyimi istəyim. İzzət, düşün də. Mən bacardığım qədər çalışacağım, gedim dövlətdən evimi alım. Amma mənim anam düzgün hərəkət eləmir. Bunu burada deyirəm, yəni biz. Mamam bilər, özün bilərsən, valla. Bir dənə bizə məqsədimiz odur ki, bir dənə Aygünün 100 manatın... Mən gəlmək istəyirəm, burada şərait yoxdur. Nə qədər olmasa ananı istəmə, valla. Bax, mən sənə bir söz deyim. Bu gün mən getmişəm Zaksa kəbinə düşməyə, düzdür, qardaş? Aslı, mənim canlıda demədə, bu canlıda demədik, o dəstəyimi istəyim də, nə olar? Niyə deməyim ki, niyə özünü rezbaladır, niyə deməyim? Mən bu gün kör peşman qayıdıb gəlmişəm. Bilsən nəyə görə deyirlər, ay Aslan, deyir ki, Aygün niyə buraxırsan evi? Aygün ömürlük qalmayacaq, burada. Aygün burada yaşayan deyir. Aygün öz məkanım xırdalandı, burada nə gəzir Aygün? Küçədə qalmayayım deyənə gətirib də məni. Nə olar ki, 5-10 gündən, nə olur ki onda? Nəysə, o sənin axırıva çıxdı, bunu mən sənə deyim. Mənim də axırıma çıxdı, bunu da deyim sənə. Bu deyir. İkincisi, indi gətirib sənin yanında saxlayıcı, güya Ceyran öz adını təmizə çıxardı ki, güya Ceyran heç dinləməyibdir. Mən ömrün axırı, asla, mən 1 manat ondan xeyir görmürəm, 1 manat istəmirəm, başa düşürsən? Özünüz bilirsiniz. Bir də, bəyək sənə söz deyilir. Deyilir ki, sənlə mənim olan videolar, sənlə mənə olan şəkillər, ağzıma gələn danışırsan, atırsan bizi bloka. Bir. İkincisi ki, yəni sən onu paylaşırsan. Aslan, burada elə eləyib, özü İzzət, onu mən zəhmət aşağı sal, mən dəstəyimi istədə. Aslan, bir dənə dəstəyə 100 manat yığar, sonra qayarsan... Mən nəhaydə, sən nəhaydə, quramaq qay Aslan. Sənə özüm bilirsən, Seva, nəysə. Aslan özə gedəcək, yəni bilmək. Allah hamıya kömək olsun, bir kəlmə. Düşür daşağı, dəstək.
Hə, dostlar, bir dənə atı lazımdır. 1400 nəfərlik kartı deyək dostlar. Bir dənə o Herkese salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. Bizim Nəsən verilişinin iştirakçıları Aslan, Aygün və Ceyran xanım canlı yayım zamanı dava ediblər. Belə ki, Aslan Ceyranın Aygünü Sabirabada aparmasına, ona dəstək olmasına etiraz edib. Həmin anları sizlərə təqdim edirik.